ermənilərə qahmar çıxan xanım deputat Könül Nurullayeva bir dəfə töhmətlə canını qurtara bildin. Çalış birdə. Deputat xanım, çalış dərinliklərə baş vurma, sənlik deyil. Sovet dövründə rayonlardan birinin birinci katibi kolxozun yığıncağını keçirəndə kəndin gözə gəlimli təhsilli qızlarından birinə deyir ki, səni kolxoza sədir qoymaq dəyirəm, atana denən gəlsin görüşək, xeyr dua versin. Nə isə, qızın atası gəlir, birinci katibin uzun söhbətini dinləyəndən sonra deyir ki, git öz bacını kolxoza sədir qoy, mənim qızımla işin olmasın. Katib o kənddən elə qaçır ki, bir də kəndə gəlmir. Sonradan birinci katibi o kəndə iclasa dəvət edəndə deyirmiş ki, yazıya bu girişi elə belə yazını yüngülləşdirmək üçün, oxucunu yormamaq üçün yazdıq. Hə, indi isə keçək əsas mətləbə. Söhbət hörmətli millət vəkilimiz Könül Nurullayevadan gedir. Biz bu yazıya özümüzdən heç nə əlavə etmədən konkret olaraq deputatların öz dilindən çıxanları yazmaq istəyirik. Məsələn, hörmətli millət vəkilimiz Ana Vətən Partiyasının sədri Fəzail Ağamalı deyir ki, keçmiş deputat Hüseyn Abdullayev Naxçıvanda toylarda klarnet çalırdı. Sonra məsləhət oldu ki, deputat olsun. Necə yəni klarnet çalırdı? Klarnet çalanın Milli Məclisdə nə işi var? Ay Fəzail müəllim, məgər Milli Məclis toyxanadır? Klarnet çalana 20-30 min seçici necə səs verib? Fəzail Ağamalı onu da deyir ki, Qusqay Milli Məclisdə özünü apara bilmirdi. Vay vay vay. Bir adam özünü apara bilmirsə, bu adam necə deputat olub? Könül xanım, bunların sizə zərrə qədər dəxli yoxdur. Amma bizim üçün də maraqlıdır ki, siz cavan qız necə deputat oldunuz? Ay Könül xanım, 10 minlərlə seçici sizin nəyinizə səs verdi? Bəlkə çatma qaşlarınıza, bəlkə başınızdakı çarşaba. Hə, təsəvvür edirsiniz, Könül xanım seçicilərlə görüşə başı çarşablı gedirmiş. Hələ bu harasıdır? Könül Nurullayeva şəhid ailəsinin evinə daxil olarkən bahalı tuflisini də çıxartmayıb. Ev sahibəsi deyir ki, sənə uşaq vaxtı öyrətməyiblər ki, evə daxil olanda adam ayaqqabısını çıxardar. Nə isə, sözün qısası, 5-10 nəfərin tanımadığı Könül Nurullayeva 2020-ci ildə Milli Məclisə keçirilmiş növbədənkənar parlament seçkilərində Nizami rayonu 24 saylı 1-ci seçki dairəsindən deputat olub. Axı deputat seçilmək üçün ən azı 10-15 min nəfər sənə səs verməlidir. Ay Könül xanım, siz bu səsləri necə qazandınız? Nə isə, Könül xanım deputat olur və deputat xanım Allah qoymasa Türkiyədə səfərdə olarkən istəyib ki, bir deputat siftəsi eləsin və forsuna deyib ki, Ermənistan kasıb dövlətdir, ona görə də bizə təzminat verməməlidir. Könül xanımın bu sözləri sosial şəbəkədə tozanaq qopardı. Təhqirin biri bir qəpikdən. Ay Könül xanım, sənə deyən lazım idi ki, neyinirsən təzminat məsələsini? Əslində Könül Nurullayeva savadsızlığından bu sözləri deyib. Bu yerdə yadıma bilirsiz nə düşür? Axırıncı Aşırım filmindəki Nökər Rəşid ağası Kərbəlayı İsmayla xoş gəlmək üçün deyir ki, qurban olum Şura hökumətinə ki, Kərbəlayının heyfini Nikolay Köpəyoğlundan aldı. Kərbəlayı deyir ki, gədə tikəni qulağını boyda edərəm. Qurban olum belə hökumətə ki, Kərbəlayın heyfini Nikolay Köpəyoğludan yaman ala bildi. Hədə, hey! Yaxınca görüm. Sən bilirsən ki, Çəmən kənddə Abdullanı doğrayıb quyuya töküblər? Bilirəm. Səni də tikə-tikə doğratdırıram. Dilini fərağat saxla, küçük. Nə isə, Könül Nurullayeva bu səhvindən yaxşı canını qurtara bildi. Ona şiddətli töhmət verildi. Könül Nurullayeva bu dəfə şiddətli töhmətlə canını qurtara bildin. Amma çalış birdə, hə, Könül Nurullayeva atalar deyib ki, qonşunun ümidinə qalan, deyirsən ailə də dövlətdir filan, belə dərin mövzulara çalış baş vurma. Könül xanım, çalış dayazda üz.